Ər vaxtınız xeyir dəyərli kanal izləyicilərim. Hal-hazırda biz masazırda yoncalıq deyən bir ərazidəyik. Bu ərazidə məktəbə yaxın bir yerdə, sot yaramaya yaxın torpağın üzərində iki tərəfə də yol olan, yəni evin o hissəsində yoldur, evin qabaq tərəfi bu hissəsində yoldur. Yəni o yuzdən heç bir şey tikilməyəcək ana yoldura. Və i̇ki mərtəbəli, dörd otaqlı həyət evi təqdim -tə edirəm. Qiymət çox münasibdir. Sonra qəzəlməyə tövsiyə edərdim. Sözün həqiqəminəalsa demək olar ki, bazarda bu qiymətə qalanı iki mərtəbəli sayları çox məhduddur. Yerdən kürsülüdür 5 daş. Hərtin bu çıxdan göstərim. Betonlanıb həyəti. 2 maşın rahat şəkildə keçə bilər. Mərkəz suyu var, işığı var, qazu var, kanalizasiyası mərkəzidir. Ətrafda tam yaşayış, yaxınlığında raz market də var, 569 nömrə marshrutu da var. Mas hazırda yoncalıq tikə ərazidə yerləşir. Bu evə baxmaq istəyən müştəri ən azından yarım saat qabaq xəbərləndirməlidir ki, Şərait olsun, bu ev istəyə görsə bilər. İçəri daxil olmuşuq. 2-ci mərtəbə qalxan pilləkəni görürsüz. Pilləkən üstü taxtadır, üst olaqları tam hazır. Pilləkənin altında belə boş bir yeri var. Burada kombi üçün çıxış yeri qoyulub. Pompa burada yerləşdiriləcək. Burada baş tərəfdə bizdə mətbəx hissəsidir. Tam təmir, gözəl təminləndi. Mətbəxin də pəncərəsi bir boşa həyətə baxır. Bir ev mətbəxə baxdıq. Mətbəx hissəsində qazın, suyun, işin xətləri tam çəkilib. Və bu evin bu otağı hamam otağıdır. Tam təmirdir. Aksessuarlar danışır əsasında. Evdə evet. tamamlanma işləri gedir. Saylı günlərlə 3-4 günə tam təhfilidir. Bu da böyük bir qonaq otağımız var. Sözün həqiqətən əsas böyük qonaq otağıdır. Üstün altına belə bir dekorativ işlə də görülüb. Böyük pəncərə iləndi. Evin bütün otaqlarına kombi xətləri çəkilib. Burada kondisioner üçün zəyən xətt qatılıb. Bir boş o cəhətinə baxır. Və ikinci mərtəbəyə qalxaq. İkinci mərtəbə olan yataq otağını sizə təqdim edirəm. İkinci mərtəbəyə qalxmışıq. İkinci mərtəbədə dəhliz hissəsinin özünə aid pəncərəsi var, birinci mərtəbənin özünə aid pəncərəsi var. Dəhlizə aid burdan birbaşa heyvandır. Öz həyətinə baxır. Ətraf tam yaşayışlı, yerdə hündürdü görünür. Duz gölünün havası birbaşa bura vurur. Qiymətimiz çox münasibdir. Qiymətlə bağlı məlumatı yərir götürün. Məlumat yerində nə var. Nəzər salıb baxa bilərsiniz. İkinci mərtəbə üçün hamam otağı var. Üç dəstə yataq otağı var. Ən kiçiyi yataq otağından başlayıb göstərəcəm sizə. Ən kiçiyi yataq otağı budur. Burada kombi xətləri çəkilib, döşəmə laminatdır. İçi də bəyaz qaplardır. Burda orta ölçülü olan yataq otağımızdır, tam təmiridir. Qiymət belə təşəkkür edirəm ki, video görüntünün məlumat yerində var. Son qədər izlədiyiniz üçün təşəkkür edirəm. Sisə masaza qəsəbəsində 4 otaqdır, 2 mərtəbədir. Ən keçən səzon qoğlu 2 mərtəbəli həyət evindimi satdım. Nağçatdır. Qiymət dəyərləri məlumatı ilə. Əgər tərsə satmaq istəyirsinizsə. Sonuncu də sizə təşəkkür edirəm. YouTube və Instagram kanalımıza da abunə olmağı unutmayın.